Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tip xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Baxaq görək ölkədə və dünyada hansı vacib hadisələr baş verib. Mən isə xatırladım ki, xəbərlərə Baku City Hospitalın baş sponsorluğu ilə baxırsınız. Azərbaycanda xüsusi karantin rejimi iyulun 1-nə qədər uzadıldı. Xatırladım ki, aprelin 2-si bu xüsusi karantin rejimi tamamilə aradan götürülməli idi, lakin rəsmilər belə məsləhət görüb ki, karantin rejimi uzadılsın. Bu haqda fikirləriniz nədir? Şərhdə yazın. Övladınızın gələcəkdə psixopat olmağını istəmirsinizsə, ona əl qaldırmayın. Baku City Hospitalın psixiatrı Həlimə Qəmərlinskaya müsahibə verib və bildirib ki, o insanlar ki, çox qəddar qatilə çevrilirlər, onların əksəriyyəti uşaqlıqda valideynləri tərəfindən şiddət görüb. Baxaq görək, doktor bu fikirlərini nə ilə əsaslandırır və nəyə görə şiddət görən uşaqlar böyüyəndə bu qədər qəddar olurlar. Şiddət uşaqda çox ciddi psixoloji problemlər yaradır, həmçinin onda özünə inamı azaldır. Bu isə övladınızı gələcəkdə fikrini rahat ifadə edə bilməyən, cəmiyyətdə özünə yer tapmayan fərdə çevirir. Bu sözləri həkim-psixiatr Həlimə Qəmərlinskaya Səhiyyə televiziyasına müsahibəsində deyib. Uşaqları ümumiyyətlə şiddət etmək olmaz. Ən minimum onları özünə güvən azalmaqdan və sonra da digər bir fəsadlar, təşviş bozuntuları kimi, depresiv epizod kimi, motivasiyanın olmaması, ümumiyyətlə toksik insana çevrilməsinə qədər ola bilər. Bu, psixoloji bir tərəfləridir. Amma davranışla bağlı bütün psixopatlar, hansı ki biz tanıyırıq onları və belə deyək, dünya miqyasında tanınmış adların biz uşaqlığını öyrənəndə hamısında uşaqlıqda şiddət olub. Problem budur. Yəni, sonradan onlar daxildə olan ağrını digər insanlara, heyvanlara belə deyək, transfer edirlər, yəni çevirirlər. Bu problem odur. Psixiatr qeyd edib ki, uşaqlar 14 yaşına qədər valideynlərdən nümunə götürür. Onların hər hərəkətini diqqətlə öyrənir və tətbiq edir. Uşaqlarınızın necə olmağını istəyirsinizsə, o cürdə yaşayın deyə həkim fikrini tamamlayıb. Mart Qızıl Aypara Cəmiyyətinin yarandığı gündür. Bu münasibətlə beynəlxalq aləmdə çox böyük insanlıq və sağlamlıq adına faydalı işlər görən kollektivi ürəkdən təbrik edirik. Ekranda gördüyünüz bu itlər həkimdirlər, bəli-bəli, terapevtdirlər. Çünki uçuşdan qorxan insanları müalicə edəcəklər. Harda və nə vaxtdan bu itlərin istifadəsinə başlanılacaq, onların xidmətləri başlayacaq bilmək istəyirsinizsə, sürətə baxın. İstanbul Havalimanında uçuş öncəsi stres keçirən sərnişinlər üçün terapevtik it xidməti göstərilməyə başlayıb. Belə ki, bəzi sərnişinlərin təyyarə ilə səyahət etməzdən əvvəl qorxuları ola bilər. Bu qorxu da ilk dəfə terapevtik itlər vasitəsilə aradan qaldırılacaq. Qeyd edək ki, terapevt itlər böyük marağa səbəb olub və sərnişinlərin bir çoxu bu xidmətdən razı qaldıqlarını bildirib. Endorfin, serotonin, dopamin bu kimi hormonlar haqqında yəqin ki eşitmisiniz və onların bədənimizdə olmağı nə qədər sağlamlığımıza xeyirdir, bunu da bilirsiniz. Amma hansı hormon nədən daha çox stimullaşır və daha çox inkişaf edir, bunu bilirsinizmi? Əminəm ki, yox. Ona görə mütləq sujetimizə baxın və özünüzü daha xoşbəxt, daha sevincli və daha cavan eləməyin yollarını bilin. Bədənimiz üçün xeyirli olan hormonları necə yaradaq? Endorfin stresi azaldır və həzzi artırır. Bu hormonu idman, meditasiya, yoga, yaradıcılıq və gülmək yaradır. Serotonin xoşbəxtlik səviyyəsini artıran əhval stabilizatorudur. Sağlam yuxu, günəş işığı, açıq havada gəzinti, düzgün qidalanma bu hormonu stimullaşdırır. Oksitosin sevgi hormonudur. Sevdiyiniz insanı qucaqlamaq, heyvanı sığallamaq, doğmaların əlindən tutmaq, sevdiyiniz ailə üzvləri üçün yemək hazırlamaq, onları hədiyyə ilə sevindirmək bu hormonu artırır. Dopamin beynin mükafat sistemidir. Enerjili musiqi dinləmək, doyunca yatmaq, olmadığınız məkanlara getmək, yeni biliklər öyrənmək bu hormonu yaradır. Bütün deyilənlərdən bir nəticə çıxarmaq olar ki, hormonlar yaşamağı bacaranlara bədənin mükafatıdır. Böyük şəhərdəki qadınların övladları niyə az saydadır və yaxud da ümumiyyətlə yoxdur?
Səbəbsən demə onların ağlında imiş. Qadın nə qədər ağıllı olsa, hamilə qalmaq ehtimalı bir o qədər azdır. Yəqin ki, bu cümlələr sizə də qeyri-adi gəldi. Səbəbini bilmək istəyirsinizsə, sujetə diqqətlə baxın. Ağıllı qadınlar niyə hamilə qala bilmir? Bu barədə Asil Manaşovanın tibbi podkastında qonaq olan akuşer-ginekoloq Viktoriya Viktorovna danışıb. O deyib ki, qadının bilikləri artdıqca gələcəkdə doğulan uşaq üçün qorxuları, məsuliyyəti də çoxalır. Məhz buna görə də müəyyən yaşa çatdıqdan sonra istəsə də psixoloji olaraq bloklanır və hamilə qalmaq onun üçün çətinləşir. Böyük şəhərlərdə təhsil alan savadlı qadınlar adətən rayonda yaşayan təhsilsiz qadınlara nisbətən dünyaya daha az uşaq gətirir. Beləliklə də meqapolislərdə insan sayı azalır. Araşdırmalara əsasən, hamiləlik üçün ən uyğun yaş aralığı 20-30 yaşdır. 35 yaşdan sonra hamilə qalmaq riski qadınlar üçün azalır. Azərbaycanda 150 növdə qüsuru olan uşaqlar dünyaya gəlir və bunların hər biri də çox ağır əməliyyatlar tələb edən qüsurlardır. O valideynlərin ki, uşaqları sağlam həyata gəlib, onlar xoşbəxtdirlər. Bu barədə xüsusi xəbərin qonağı olan uşaq cərrahı Ramiz Polxov danışıb. Sağlam doğulan uşaqlar xoşbəxtdir. Ölkəmizdə hər il 150 növ qüsuru olan uşaq dünyaya gəlir. Bu sözləri Azərbaycan Uşaq Cərrahları Assosiasiyasının sədri, professor, tibb elmləri doktoru Ramiz Polxov deyib. Uşaq klinikaları var, müəyyən əməliyyatlar. Düzdür, bu tam bütün patologiyalarda öz həllini tapmayıb. Bayaqlar dediyim, teratom olmanı artıq belə icra eləmək olar. Sonra onlara beyin dəbəlikləri var. Bunların artıq bətnin daxili korreksiyası mümkündür. Bayaqlar sizə dedim, diafragmal yırtıqlar. Bu uşaqlar ağır tənəffüs çatışmazlığından doğulur və elə uşaqlarda ağciyərin hipoplaziyası vəziyyəti olur. Elə variantlar var, artıq mətn daxili bilirik ki, biz proqnoz veririk ki, bu qüsurlar doğulduqdan sonra korreks olsa belə bunun ölüm şansı çoxdur. Məsələn, diafragmal yırtıqların özün elədir, ciyərin inkişaf dərəcəsindən çox şey asılır. Artıq onlara artıq mətn daxili müdaxilələr var. Düzdür, bunlar hələ tam standartlara oturulmayıb. Əlihtarları da çoxdur, amma bu sahədə işlər gedir. Bu da bir elmin nailiyyətidir. Bizim klinikada yenə dedim, artıq döldə bəzi manipulyasiyalar, müəyyən əməliyyatları demirəm. Dölyanın mayın dəyişdirilməsidir. Bayaq ki, patologiya dedim, kastrasizisdə. Barsa keçməzdə döl mayın, yanı mayın həcminin azaldılması manipulyasiyasıdır. Döllərdə bəzən ehtiyac olur, əvəz edici qan köçürmə aparılır. Təbii ki, bunlar artıq olur. Amma böyük əməliyyatlar təbii ki, mən hesab edirəm ki, perinatal cərrahiyyə üçün də bir qapı açılacaq, gələcəkdə bizim o sadə işlərimiz olacaq inşallah. Həmçinin professor qeyd edib ki, bəzi infeksiyalar mövsümü xarakter daşıyır. Lakin qızılca kimi bəzi viruslar var ki, onları vaxtında peyvənd etmək çox vacibdir, deyə professor fikrini tamamlayıb. Azərbaycan Tibb Universitetinin müəllimi, nevropatoloq City Hospital-ın həkimi İsa Alışov vəfat edib. Başda Səhiyyə Televiziyasının rəhbərliyi olmaqla bütün kollektiv adından yaxınlarına səbir diləyirik. Azərbaycan Tibb Universitetinin müəllimi, tanınmış nevropatoloq, Azərbaycan Nevroloqları və Beynəlxalq Nevroloqlar Assosiasiyasının üzvü, Epilepsiya əleyhinə Beynəlxalq Liqanın üzvü İsa Alişanov 61 yaşında vəfat edib. Bu barədə onun yaxınları sosial şəbəkədə məlumat yayıb. Alişanovun gecə saatlarında ürək tutmasından vəfat etdiyi bildirilib. Qeyd edək ki, İsa Alişanov Baku City Hospitalda çalışıb. Həkim 1963-cü il mayın 13-ü Laçının Ağbulaq kəndində anadan olub. Səhiyyə Televiziyasının rəhbərliyi başda olmaqla mərhumun ailəsinə dərin hüzünlə baş sağlığı veririk. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini səhiyyə kanalında izləyin. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın baş sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.